Herkesi salamlayıram, dəyərli dostlar. Mən Sevinç İntiqam qızı, Yuvam Nəşriyyatının rəhbəriyəm. Nəşriyyatımızın təşkilatçılığı ilə 19 fevral 2023-cü il tarixində Sumqayıt şəhər Muğam mərkəzində baş tutacaq İbtidai sinif müəllimlərinin birinci həmrəylik forumuna hamınızı dəvət edirəm. Tədbirdə məktəbə qədər təhsil müəssisələri, bağçalar, uşaq inkişaf mərkəzləri, lisey, gimnaziya və orta məktəblərin, məktəbə hazırlıq qrupları və ibtidai siniflərində dərs deyən müəllimlərin iştirakı mümkün olacaqdır. İştirak ödənişsizdir. Eyni zamanda bütün iştirakçılara iştirak sertifikatları və hədiyələr təqdim olunacaqdır. Bir-birindən peşəkar mütəxəssislərin çıxışlarını dinləmək istəyirsinizsə, bir həftə sonunu öz kariyeranızla bağlı, maraqlı bir günə həsr etmək istəyirsinizsə, hər birinizi gözləyirik. Qeydiyyat üçün 077-498-0221 nömrəsinə yazmağı unutmayın. Tədbirdə hamınızı görməkdən olduqca məmnun olaram. Buyurun, gəlin görüşək.